Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi vətəndaşlara ödənişsiz təqdim olunan laboratoriya xidmətlərinin siyasını açıqlayıb. Oxu24.com xəbər verir ki, icbari tibbi sığorta çərçivəsində xidmətlər zərfi ilə təminata alınan laboratoriya xidmətləri bunlardır. Kliniki analizlər, biokimyəvi analizlər, bakterioloji analizlər, immunoloji analizlər, infeksiyaların təyini və digər xidmətlər. Qeyd edək ki, icbari tibbi sığorta bu il aprelin 1-dən etibarən bütün ölkə ərazisində tətbiq olunur. Hazırda icbari tibbi sığortanın xidmətlər zərfinə 2550 sayda müxtəlif tibbi xidmət daxildir. Zərfə bir sıra kardioloji və neyrocərrahi xidmətlər də daxil edilib. Bura qapalı və açıq ürək əməliyyatları aiddir. Agentlik tərəfindən xidmətlər zərfində dəyişikliklərin edilməsi, tibbi xidmətlərin sayının və çeşidinin artırılması ilə bağlı layihə hazırlanıb və aidiyyatı qurumlara təqdim olunub. Növbəti mərhələdə zərfə 300-ə yaxın tibbi xidmətin əlavə olunması planlaşdırılır. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin təsdiq etdiyi plana əsasən, mayın 16-dan Azərbaycan ordusunda qoşun növlərinin cəlb edilməsi ilə təlimlər keçiriləcək. Müdafiə Nazirliyindən redaktor Aza verilən məlumata görə, Müdafiə Nazirinin rəhbərliyi ilə keçiriləcək təlimə 15 min nəfərədək şəxsi heyət, 300 ədək tank və digər zirehli texnika, 400 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, yayılım atəşli reaktiv sistemləri, minatan və tank əleyhinə vasitələr, 50 ədək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Təlimlərdə vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşması, o cümlədən ümumqoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsinə yönəldiləcək. Mayın 20-sinədək davam edəcək təlimlərdə qoşunlar eyni zamanda qanunsuz silahlı qruplaşmaların təxribatlarının qarşısının alınması və əks fəaliyyətlə terrorçuların zərərsizləşdirilməsi üzrə tapşırıqları da icra edəcək. Bundan sonra biz Şuşada əbədi yaşayacağıq və Şuşanın bərpa edilməsi artıq başlamışdır. Redaktor Azı məlumatına görə bunu Prezident İlham Əliyev Şuşada keçirilən Xarı Bülbül Festivalının açılışında deyib. Dövlət başçısı bildirib ki, verilən göstərişlər yerinə yetirilir. Artıq yuxarı Gövhərağa məscidi təmir edilib və sabah orada bayram namazı qılınacaq. Laçın dəhlizində patrul xidməti Qarabağdakı Rusiya sülh məramlı kontingentinin hərbi polis bölməsi tərəfindən aparılır. Xəbər bələdçisi Modern Aza istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatında bildirilib. Qeyd olunur ki, Rusiya sülh məramlıları atəşkəsə əməl olunmasına nəzarət və nəqliyyatın təhlükəsizliyinin təmin edilməsi, Laçın dəhlizi boyunca ərzaq məhsulları və müxtəlif malların daşınması vəzifələrini davam etdirirlər. Məlumatda bildirilib ki, ötən ilin 12 noyabrdan bəri Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin hərbi polis bölməsi Laçın dəhlizində hər gün keşik çəkir. Bu patrolun məqsədi atəşkəs razılaşmasının icrasını izləmək, məlumat toplamaq, ərazinin müşahidə məntəqələrindən görünməyən sahələrini yoxlamaq və Rusiya sülh məramlı kontingentinin mövcudluğunu nümayiş etdirməkdir, deyə Rusiya Müdafiə Nazirliyindən bildirilib. Hərbi polis bölməsinin zabiti polkovnik leytenant İvan Küzminin verdiyi məlumata görə, Rusiya sülh məramlı kontingenti müqavilələrə uyğun olaraq nəzarəti yalnız Laçın dəhlizində deyil, 5 kilometrə qədər eninə yaxınlaşmalarda da həyata keçirir. Onun sözlərinə görə, dəhlizdə hava şəraitinə baxmayaraq hər gün keşik çəkilir. İvan Kuzmin deyib ki, ən çətin dövr dəhlizdə sıx dumanın olduğu və yolun buzlaşdığı dekabr-yanvar ayları idi. Rusiya sülh məramlı kontingentinin hərbi polisi tərəfindən nəzarət edilən patrol yollarının gündəlik uzunluğu təxminən 50 kilometrə bərabərdir. Rusiya sülh məramlı kontingentinin hərbi polis bölməsi dəhlizdə keşik çəkməklə yanaşı, müntəzəm olaraq humanitar aksiyalar zamanı təhlükəsizliyin təmin edilməsində iştirak edir. Zəvvarları sərhəd xəttinin yaxınlığında yerləşən kilsələrə gedərkən müşahidə edir. Azad edilən qədim yurd yerlərimiz erməni mediasında hələ də eybəcər adlarla təqdim edilməkdədir. Özlərinə indi də bu yolla təsəlli verir xain qonşular. Bilə-bilə ki, Miatsun qatarı həmişəlik gedib və bir də geri dönməyəcək.
İşğalın 10 illərlə uzanması mənfur toplumda yəqin əminlik yaradıbmış ki, o torpaqların həqiqi sahibi heç vaxt qayıtmayacaq. Gənc ermənilərin də beynini illərdə bu axmaq iddialarla doldurublar. Ona görə erməni gənci artıq dörd gözlə öz böyüyündən soruşmağa başlayıb ki, bəs deyirdiniz Şuşa qədim erməni şəhəridir, nə oldu? Miflər beləcə bir-bir sabun köpüyü kimi dağılıb gedir. 6 aydır şokdadılar. Bizi gözləmirdilər. Amma qayıtdı. Qayıdırıq, qayıdacağıq. Dədə Qorqud demiş, çoxalacağıq, artacağıq, işğalçı qəbilə beləcə möhkəm yanıldı. Burnu sındırıldı, əngi və başı əzildi. Elə bir ağrılı zərbə aldı ki, bir də yat torpaqlarda at minib çapmaq niyyətinə düşəndə olmayan papağını qabağına qoyub 3 dəfə düşünməli olacaq öz boş başı ilə. Sabah Şuşa məscidində 29 illik fasilədən sonra ilk dəfə bayram namazı qılınacaq. Azan səsi təzədən Qarabağa, Xankəndi səmasına yayılacaq. Elə şeytan yuvası Xankəndində də azan səsinin eşidiləcəyi gün uzaqda deyil, əsl göstağıdır. Deyil, indi paxıllıqdan partlayın. Belə bir aforizm var, burxağı təhlükəli vəziyyətlərlə müalicə eylər. İndi bu mənfur toplumda. Onların xəbis saxtakar bir tayfa olduğunu bütün dünya bilir. Amma axını biz çəkirik, Türk soyu çəkir. Odur ki, müalicəsi də nə yazıq ki, bizlikdir, bizim üzərimizdədir. Kardinal müalicənin vaxtı isə çatıb. Ermənilərin saxtakarlıq mərəzini biz həqiqətlərlə müalicə edəcəyik. Erməni xainliyi və cılızlığını ucalığımız, nəcibliyimiz, qəlbi genişliyimiz, böyüklüyümüz və qədimliyimizlə, yüksək iqtisadi və mədəni inkişaf səviyyəmizlə. Onsuz da aradakı fərq böyük idi, getdikcə daha da böyüyəcək qaydaq yaşayış məntəqələrimizin, şəhərlərimizin hələ də əcaib erməni adları ilə adlandırılmasına. Yaxşı tutaq ki, oralar qədim erməni məskənləridir. O zaman nədən daşı-daşı üstə saxlamadınız, bircə mülki bina tikmədiniz və o yerləri xarabalığa çevirdiniz? Sənin olan bir şeyin, torpağın, yurdun qədri beləmi bilinir? Hanı məntiq? Əlbəttə, erməninin davranışında məntiq axtarmağın özü məntiqsizlik olardı. İşğal altındakı Cəbrayılda tikdikləri kilsəni sökməyimizi dünyaya utanmazcasına Qarabağda qədim erməni mədəniyyətinin irsinə qarşı vandalizm kimi təqdim edən sırtıq və anormal bir gövdür bunlar. Adımı sənə qoyub, səni də yanayına almaq yox. Daha bizlər deyil, erməni tərəf yanayına qalacaq, ürək partlayacaq. İşğaldan azad edilən ərazilərimizin necə sürətlə Gülüstana çevrildiyini gördükcə, Şuşa məscidindən azan səsi eşitdikcə, Şuşada bayram namazlarının qılındığını, Xarı Bülbül festivallarını gördükcə. Az qala yaddan çıxmışdı. Bugün mayın 12-si atəşkəs haqda bədnam Bişkek protokolunun imzalanmasından 27 il ötür. O da Artsaxın statusu və statusko kimi görbəgör oldu. Əvəzində bugün mayın 12-sində Şuşada Xarı Bülbül musiqi festivalı başlayır. Təsadüfü ya yox, amma gözəl təsadüfdür. Ermənini içdən didən rəmzi bir anlam daşıyır məşhur Sovet aktyoru Yurin Külünün ibrətamiz bir sözü var. Deyib ki, əclaflardan qisas almağa çalışmayın, sadəcə xoşbəxt olun. Onlar buna dözməyəcək inkişaf edək, rifaha qovuşaq, Qarabağda cənnət yarada. Sadəcə xoşbəxt ola. Ermənilər dözməyəcək, onlara ən böyük cəza da elə bu olacaq. Xalq artisti Ağadadaş Ağayev bugün əməliyyat olunacaq. No Comment xəbər verir ki, müğənni Instagram hesabında xəstəxanadan görüntüsünü yayımlayıb. Ağadadaş Ağayev paylaşımında əməliyyata girdiyini bildirib. Rəbbim sizləri qorusun, xəstələrimizə şəfa, dərdlərimizə dərman olsun. Dualarınız üçün çox minnətdaram, Allaha əmanət olun, deyə müğənni paylaşımında yazıb. Qeyd edək ki, xərçəngdən əziyyət çəkən Ağadadaş Ağayev İstanbulda xəstəxanaya yerləşdirilib. O, bugün ikinci dəfə əməliyyata girəcək.